Nuraysa Collection 1920 yük taşıma xidməti və Pit Stop təqdim edir. Gətirmisiniz Şəmistan bəy, həmişə siz gələsiniz. Sağ olun, xoş gördük. Təşəkkür edirik ki, bu özəl gündə bizi tək buraxmadınız və təklifimizi, dəvətimizi qəbul etdiniz. Xoş gəlmisiniz. Gecə vaxtı sizi xoş gördük. Mən istəyirəm dərin təşəkkürümü bildirim bizim dostlarımıza. Xüsusilə informasiya dəstəyçimiz Prime Time Mass saytındakı bizimlə bərabərdir. Əgər siz də xəbəri anında, vaxtında oxumaq istəyirsinizsə, o zaman müraciət edəcəyiniz ünvan Prime Time Mass olacaq. Şəkillərimizə gəlincə isə təbii ki, Prime Time-da siz bizi görüntülü şəkildə görürsünüz. O şəkillər isə Baku Pika məxsusdur, Baku Pika peşəkardır, profesionaldır. İstər Adi Love Story-nizi, istər balaca uşaqlarınızın şəkillərini çəkdirib belə yaddaşlara həkk etdirmək istəyirsinizsə, mütləq şəkildə Baku Pika müraciət edin. Və əlbəttə ki, deyirəm, gəlin keçək bizim dostlara. Bar masamızın köşəsində bir nömrəli yeri tutan 1920 yük daşıma xidməti. Bu bilirsiniz nədir? Bu nağıl deyil, bu həqiqətdir, bu bir əfsanədir. Belə ki, əgər sizin evinizdə hal-hazırda köçməyi planlaşdırırsınız, ola bilər həmin sən deyilə yay gəlir, istərsiniz bağa köçməliyik evimizdən. Ona görə özünüzü əziyyətə verməyin, heç evdə əziyyət çəkib nə isə də qablaşdırmayın. Rahatlıqla 1920-yə yığın qutularını, kağızlarını, əskilərini, nə lazımsa hamısını özləri gətirəcək, siz əziyyət çəkməyəcəksiniz. Gələcək, qablaşdıracaq, rahatlıqla maşınlarını yerləşdirərək istədiyiniz məkana təhlükəsiz aparacaq. Nəyə görə təhlükəsiz deyirəm? Çünki bizim hər bir maşınımız naviqasiya ilə yoxlanılır mərkəzdən. Ona görə sürücülərimiz əlbəttə bilir ki, onlara nəzarət var, daha səliqəli və daha təhlükəsiz maşınları idarə edirlər. Bu arada bizdə eyni zamanda usta, mebel ustası, elektrik, çilingər hər nə istəsəz o xidmətlər də var və üstəlik də ki, evinizi və ofisinizi təmizləyir.
işləri görmək istəyirsinizsə, o zaman elə Ulduz 19-20-yə ulduzsuz istənilən mobil operatordan yığın, rahatlıqla da 19-20-nin xidmətlərindən yararlanın. Şəhərin ən ekonom və lüks yükdaşıma xidməti 19-20 sizin istifadənizdədir. Kiçik və iri həcmli yüklərin daşınması, ev və ofislərin köçürülməsi, hətta yüklərin qablaşdırılmasını belə həyata keçirilir. Usta xidməti, mebel ustası, santexnik, elektrik, əlavə işçi qüvvəsi, inşaat materiallarının daşınması, universal qaldırıcı platforma və ən nəhayət təmizlik xidməti də sizə təklif olunur. Bütün mobil operatorlardan 19-20 nömrəsinə zəng edərək məlumat əldə edə bilərsiniz. Yük sizdən, qayğı bizdən. Heç bilirsiniz bu bayraq nəyi ifadə edir? Bu pit stopdur. Sizin də avtomobiliniz varsa, heç problemi belə yoxdur, mütləq pit stopa gedirsiniz. Pit stop 5 mərtəbəlidir. Daxil olursunuz aşağı. Sizin avtomobilinizi özləri götürür, bütün texniki servizdən keçirdirlər. Nə narahatçılığı varsa hamısını təmir edirlər. Mütləq şəkildə rəngsaz, dəmirçi. Orada elə bir avtomobillər rəngliyirlər ki, heç siz avtosalonda elə avtomobillər tapa bilməzsiniz. Amma avtomobiliniz təmir olunarkən siz 3-cü mərtəbədə kokteyl barda istirahət edib və 4-cü mərtəbədə restoranda çox gözəl yemək də yiyə bilərsiniz. Həm əyləncə, həm səmərəli vaxt təbii ki, bizim pit stopdadır. Və eyni zamanda maşında əgər yağ dəyişmə, hansısa bir iş gedirsə, rahatlıqla 3-cü mərtəbədə sərf etmirəmsə, qalxıb bilyard oynayıb, tam təmənnası ödənişsiz çayda içə bilərsiniz. Bu arada ehtiyat hissələri də var. Çox gözəl münasib qiymətə və bir şey də vurğulamaq istəyirəm ki, Firo, bəlkə biz də gedir orada korporativ müştəri olaq. Çünki korporativ müştərilərə 70%-ə qədər indirim var. Siz pit stopun daimi müştərisi olsanız, siz indirimli kampaniyalardan yararlanacaqsınız. Sən danış, mən onda getdim korporativ müştəri olmağa. Amma indi bağlıdır, səhər bir yerdə gedərik. İnovativ texnologiyalarla təchiz olunmuş Pit Stop Avtotəmir Mərkəzi avtomobil sahibləri üçün ən sərfəli və etibarlı məkandır. Müasir texnologiyalar, diaqnostika, təkərlərə xüsusi qulluq, orijinal üsulla rəngsaz işləri və avtomobilinizə aid təmir və qulluq xidmətləri sizə təklif olunur. Ən çətin tapılan ehtiyat hissələrini Pit Stop servisinin dükanından tapacaqsınız. Avtomobilinizə xidmət göstərilərkən siz kokteyl klubunuzda, bilyard masası ətrafında əylənib ayrı otaqlarda futbol izləyə bilərsiniz. Avtomobiliniz sizin gedirsə, onu pit stopa gətirməyiniz kifayətdir. Və əlbəttə ki, evimizin, məkanımızın özəlliyi bir var ki, o da Nuraiza Collection-a etibar edin bunu. Nəyə görə? Çünki istənilən məkanı Rapsodinin yeni bir brendi olan Nuraiza Collection elə özəl aksesuarlarla bəzəyir ki, aman Allah, hər dəfə studiya daxil olan zaman yeni bir aksesuar görürəm, yeni bir dekor görürəm və buna görə dəyərli dostumuza təşəkkür edirəm. Elə siz də vəzifənizə, peşənizə, əhvalınıza, evinizin dizaynına uyğun olaraq nə istəsəz, Nuraiza da var. Gecənin tək ulduzu var, o da ulduz 91-11-dir. Mən elə buradan bax çıxarkən yorğun olduğum üçün avtomobilindən istifadə etməyəcəm. Zəng edəcəm ulduz 91-11-ə, o mənə geri qayıdacaq. Çünki konturlarıma da qənaət edir. Ən sərfəli qiymətə mənə avtomobil təşkil edəcək. Sürücü vaxtından tez gələcək. Mənə ən komfortlu avtomobildə pozitiv bir söhbətlə mənzil başına vaxtından da tez çatdıracaq. Heç yorğunluğumu belə və yolun necə gəlib keçdiyini belə hiss edə bilməyəcəm. Təşəkkürlər 91-11. Çox önəmli bir günü yaşayırıq. Firə, istəyərdim elə bu günə sırf özəl girişi sən edəsən. Buyurun, əlbəttə ki, bu gün 9 may qələbə günümüzdür. 9 mayımızı, qələbə günümüzü biz hər il qeyd edirik və hər il bu sevinc 1-ə 5 artır. Amma ən maraqlısı məqam olur ki, Şəmistan bəy, bu qələbə gününü bizim balalarımız artıq məlumatlı olaraq qeyd etməlidirlər. Çünki bizdən sonra gələn nəsil bilməlidir ki, 9 may nəyə görə qələbə günü kimi qeyd olunub. Elə deyilmi? Əlbəttə, bu müharibədə Azərbaycan xalqının da öz payı var. Təxminən 630 min
azərbaycanlı cəbhəyə yollandı. Onlardan demək olar təxminən yarısı geri qayıtmadı, həlak oldular. Yəni, böyük müharibədir, maşrabı çox böyük idi. 42 azərbaycanlı Sovet İttifaqı qəhrəmanı adı aldı, yəni Azərbaycan millətindən olan. Əslində, 100-dən çoxdur azərbaycanlı olaraq Sovet İttifaqı qəhrəmanı adı alanlar. Qeyri millətlərin nümayəndəsi, hansı ki, Azərbaycanda yaşayırlar. Hətta mən onu demirəm ki, məsələn, o vaxt Ermənistan adlanan indiki ərazidə bizim nə qədər minlərlə soydaşlarımız getdi, Gürcüstanda yaşayanlar, yəni bu 630 minə bunun aidiyyəti yoxdur. Müharibənin maştabı çox böyükdür. Ona görə də dünya, o tarixə ikinci dünya müharibəsi kimi düşübdü. Əlbəttə ki, biz Qarabağ müharibəsində də həmin İkinci Dünya müharibəsində istifadə olunan üsullardan istifadə etməyə məcbur olduq. Çünki artıq bu bir təcrübə idi. Məsələn, biz də hərbi vətənpərvərlik mahnıları, marşları yazdıq. Yəni, o müharibə istinad elədik. Belə gözəl söz dediniz ki, vətənpərvərlik ruhundan söhbət açdınız. Vətənpərvərlik ruhu əvvəllər də var idi, indi də var, gələcəkdə də olacaq. Bəs sizcə indiki gənclərin vətənpərvər ruhu sizi qane edirmi? Edir, çox gözəldir. Mən həmişə deyirəm, müsahibələrimdə də, xalqımız vətənpərvər xalqdır və bizim gəncliyimizin o damarında, genində o vətənpərvərlik var. Yəni, bir il əvvəl aprel döyüşlərində bunu şahid oldunuz. Bütün xalq bir yumruq ki, birləşmişdi. Orduda əhval ruhiyyə çox yüksəkdir, indi də yüksəkdir. Mən onu da nəzərinizə çatdırım ki, Azərbaycan ordusu indi istənilən döyüş əməliyyatını uğurla yerinə yetirməyə hazırdır və qadirdir. Ordumuz çox müasir, düşmənə ağır zərbələr endirə biləcək silahlarla təchiz olunubdur. Yəni, bunu göstərdi aprel döyüşlərində. Bəli. Təbii ki, dövlətimiz həqiqətən də Bəli. Çox güclü silah sultanı. Və aprel ayında minlərlə bizim gənclərimiz könüllü olaraq səfərbərlik xidmətinin yerli şöbələrinə müraciət etdilər. Onlar hamısı qeydiyyata alındı. Nəinki Azərbaycanda, Azərbaycandan kənarda yaşayan soydaşlarımız müraciətlər, minlərlə müraciətlər var. Bununla göstərdi ki, biz müharibədən qorxmuruq. Qorxmuruq, biz hazırıq. İkinci Dünya müharibəsində də xalqımız qəhrəmanlıqla vuruşdu. Məsələn, əfsanəvi Mehdi Hüseynzadə, General Həzi Aslanov, 2 dəfə Sovet İttifaqı qəhrəmanı, Hüseyin Bala Əliyev, Leningrad göylərində neçə düşmən təyyarəsini məhv etdi. Yəni, qəhrəmanlıqla doludur. Sonra bir sizə Mehdi bir... Mehdi Hüseynzadə çox gənc yaşında. Sizə bir yenilik də deyim ki, nəhayət bunu etiraf etdilər. Moskva televiziyasında ilk dəfə Berlində Reichstaga bayrağı azərbaycanlılar taxıbdı, bilirsiniz? Bəli, bəli, bəli. Açıldı. 416-cı Taganrog diviziyası ilk dəfə Onlar daxil oldu Berlinə və Reichstaga ilk dəfə, yəni, azərbaycanlılar adları var. Moskva televiziyası elan etdi. Neçə illərdən sonra etiraf etdilər. Onu o vaxtı qəbul etmədilər. Stalin hakimiyyətdə olduğu üçün, SSR-nin rəhbəri olduğu üçün bir gürcünü və bir rus millətindən olan bir əskəri sadəcə təzdən elə bir belə deyək də səhnəcik kimi yaratdılar. Onu kino lentə alıb bütün dünyaya car çəkdilər ki, ilk dəfə gürcü millətindən və rus millətindən olan əskərlər taxıb bu bayrağı. İndi açıldı, neçə illərdən sonra açıldı ki, yəni, azərbaycanlılar taxıbdır. Nahaqdan biz... Tarix olduğu kimi qalır, bəli. Bu, böyük qəhrəmanlıqdır. Nahaqdan biz igidlər ölkəsi, igidlər diyarı adlanmırıq. Mən bu müharibəni, İkinci Dünya müharibəsini təbii ki, evdə böyüklərdən eşitmişəm. Çox ağır illər keçib, aclıq olub, susuzluq olub və aclığın da səbəbi ilk olaraq torpaqlarımızın məhsulu verməməkdir və biz oradan artıq öyrənirik ki, torpağımızın hər qarışının qədrini və qiymətini bilməliyik. Şəmsdən bəy, bugün bəs sizin ifa etdiyiniz mahnılar bizə çox təsir edir. Lakin sizin fikrinizcə, vətənpərvər mahnı ifa edərək gənclərə nə dərəcədə təsir etmək olar və onlarda bu vətənpərvərlik ruhunu bu mahnılar aşalayır mı? Gənclərimizdə vətənpərvərlik ruhu var. Bu mahnılar da əlavə olaraq bir mənəvi qidadır. Mən keçən dəfə də dedim sizin Oyan Azərbaycan verilişində. Cənab Leytinant mahnısına görə bizim onlarla gənclərimiz hərbi məktəbə qəbul olublar. Onların əksəriyyəti də indi Azərbaycan Silahlı Qüvvələrində zabit kimi xidmət edirlər. Yəni o cənab leytinant
mahnısının təsirindən bunlar ruhlanıb bu addım atıblar. İkinci Dünya Müharibəsində də vardı bu mahnılar. Ən əfsanəvi Mark Bernes deyilən bir sənətkar, o daha çox məşhur idi, hərbi mahnılar ifa edirdi. O vaxtı da, yəni konsert briqadalar təşkil olunurdu, bütün millətlərdən, yəni SSR-nin tərkibində yaşayan millətlərdən, onlar vaxtaşırı cəbhə bölgələrinə gedib əskərlərin qarşısında və ya hərbi qospitallarda çıxış edirdilər. Səhnəcik göstərirdilər, əhval ruhiyyəni yüksəltmək üçün. Konsert proqramları ilə çıxış edirlər. Biz də yəni elə edirdik birinci Qarabağ müharibəsində. İndi də onlar yəni... Siz düzgün vurğulayırsınız, Şəmsəddin müəllim. Hətta deyirəm də sizin o igid əskər mahnınız, bir çox elə cənab leytenant, çağırışlarınız, marşlar, ifa olunan hər nə varsa sizin ifanızda biz gənclərin qəlbinə yatıb. Niyə görə? Çünki vətənpərvər ruhda gənclər hal-hazırda hər hansısa bir problem ortaya qoyulan kimi və bir çox gənclər əskərlik dövrünə gəlib çatanda sizin mahnılarınızla özlərində qürur hissi durur ki, bəli, axı bunu ifa olunub. Əskərlər igid olmalıdır. Yəni, bu cür eşitmişik. Eşitmişiksə də niyə bunu təsdiq etməyək? Və onlarca bəyimiz, yüzlərcə bəylərimiz vaxtı çatan zaman dövlət qarşısında öz borclarını yerinə getirmək üçün həqiqi hərbi xidmətə gedirlər. Hərbi tibb bacısı vaxtı ikən var idi. Mən universitetə daxil olan zaman artıq o fakültə bizdən götürüldü. Yəni, mən o hissəni keçmədim. Məktəb dönəmində keçdim. Bəlkə məli sizin təkidinizlə universitetlərdə yenidən məsələn bu peşə, bu hərbi məhz tibb bacılığı xanımlarımıza öyrədilsin. Nə düşünürsünüz bu barədə? Müharibə illərində 90-cı illərdə könüllərdən ibarət idi bizim taborlarımız. O vaxtı nizami ordu yox idi. Yəni Müdafiə Nazirliyi yenicə yaranırdı. Ona görə də xalq könüllü olaraq uşaqlı, böyüklü, qocalı, qadınlı cəbhə bölgəsinə gedirdilər ki, yəni düşmənə cavab versinlər. Əlbəttə ki, xanımlarımız da fəal iştirak etdi. Onların bəziləri şəhid oldular. Bilirsiniz, bəziləri Azərbaycan Milli Qəhrəmanı adına layiq görülüblər. Amma indi Azərbaycanın nizami ordusu var. Formalaşıbdı. Bütün qoşun növləri üzrə eyni mərkəzdən, yəni bir mərkəzdən idarə olunur. İndi əlbəttə ki, qadınların orduda öz rolu var, öz xidməti var. Məsələn, rabitə sahəsində, hərbi qospitallarda. Mən sizin nəzərinizə çatdırım ki, Mərkəzi Hərbi Qospitalın nəzdində hərbi tibb fakültəsi var. Yəni, xüsusi olaraq hərbi həkimlər hazırdır. Yalnız oradadır, amma vaxtıykən bütün universitetlərdə var idi. Vaxtıykən, məsələn, mənim anam, mənim yaşda, belə ki, anam yaşında olan insanlar, xanımlar, bəylər hərbi var idi universitetlərdə. Sadəcə, mən universitetə artıq daxil olan zaman yox idi, bizdə yığışdırıldı. Aydındır, indi bu yeni açılıbdır, bir neçə ildir. Aynı gözəl. Sırf hərbi həkimlər, yəni bütün sahələr üzrə, istəyir cərrah olsun, istəyir nevropatolog olsun, istəyir nə bilim, başqa sahələr üzrə. Bu daha gözəldir. Bu xoş xəbər idi. Önəmli odur ki, həm də hərbi qospitalda bunlar təcrübə keçirlər. Dəyək xəstələrlə, yaralılarla sırf hərbi həkimlər hazırlanır. Yəni bu da çox vacibdir. Həmçinin də orada psixoloji hazırlıq da gedir. Mən sizin bir sözünüzə dönəcəm. Orada vurguladınız ki, az öncə aprel döyüşlərində gənclərimiz özünü göstərdi. Mən o zaman gənclərin beləcə arasındaydım. Hətta universitetlərdir, məktəbdə 8-ci, 9-cu sinif şagirdi belə. Can atırdı ki, cəbhəyə getsin, təlimi keçib bir gün ərzində və artıq cəbhəyə atılsın. Bu çox qürur verici bir amildir. Lakin biz bugün vətənpərvər mahnılarını az eşidirik. Yazılır, oxunmur, yoxsa ümumiyyətlə yazılmır? Vətənpərvər mahnılar yazılır. Vətənpərvər mahnıları hər kəs də ifa edə bilməz. Çünki bunun üçün səs tembiri uyğun olmalıdır. Əsas da hərbi marşlar üçün. Bəzən mənə sual verirlər ki, niyə bütün müğənnilər ifa etmir? İfa edirlər. Elə bir müğənni yoxdur ki, onun repertuarında bir vətənpərvər ruhda mahnı olmaz. Amma bu mahnıları ifa etmək üçün tembir lazımdır. Əsas da daha yaxşı alınır bas-bariton səslərdə. Bəli, əlbəttə. Ona görə də, yəni, burada kimisə günahlandırmaq olmaz. Mahnılarımız var yetərincə. Biz o vaxtı həkim bəstəkar Şair Musaoğlu ilə 93-cü ildə ilk dəfə İgid Əskər Möhkəm Dayan mahnısını yazdı. Cənab leytenant, Çağırır Vətən, 1-ci batalyon, Vətən Əmanəti, Şahinlər hərbi təyyarəçilərimizə yazılmışdı. Ağ Ümid, hərbi həkimlərimizə yazılmışdır. Həkim elə bu dəqiqə onu vurğulayacaqdım dediniz. Bəli, Qalx Azərbaycan. Belə
silsilə mahnılar yazdı. O vaxtı kaset şəklində də onu dağıtdıq orduya. Sonra disk şəklində, yəni artıq əskərlərimiz orduda həmin mahnıları ifa edirlər o sıra keçidlərində. Və əlbəttə ki, başqa bəstəkarlarımız da sonra yazdılar, ifalar da var. Mənim özümün də bəyəndiyim, yəni müğənnilər var ki, onların ifasında o mahnılar yaxşı alınır. Bir də bir sual vermək istəyirəm sizə ki, biləm ki, siz istər məktəblərdə, istər universitetlərdə, istər tədbirlərdə iştirak edirsiniz. Ümumiyyətlə, indi hal-hazırda məktəblərimizdə bu hərbi hazırlıq dərsləri deyilən necə keçirilir? Qane edirmi sizi? Yoxsa nəsə yenidən əlavə etmək gərəkdir? Çox yaxşıdır. Mən elə dünəndə Nizami rayonunda 272 sayılı orta məktəbdə tədbirdə idim. Çox gözəl uşaqlar, yəni çox gözəl hazırlanmışdılar. Aşağı sinif şagirdlərin o qədər vətənpərvər ruhda yəni, çıxış edirdilər ki, yəni mən valeh oldum. Məktəblərdə tez-tez oluruq, mən şəxsən görüşlərdə oluram və vətənpərvərlik ruhunda fəaliyyət çox gözəldir, çox yaxşıdır orta məktəblərdə. Artıq hərbi müəllimlər ştatı təsdiq olunubdur. Yəni, hərbi müəllimlərimiz var orta məktəblərdə. Bu sahədə vəziyyət çox yaxşıdır. Çox bizim sevindiricidir. Bizi hal-hazırda gənc ailələr izləyir. Çünki gənclərə ən əsası biz örnək olmaq istəyirik və onların da qəlbinə toxunmaq istəyirik. Buradan əlbəttə bizim deyəcəyimiz öz yerində, inanmıram, o qədər təsir etsin. Amma sizin deyəcəkləriniz təkcə bizim yox, biz gənclərin yox, hər bir ailənin qəlbinə həmin dəqiqə təsir edir. Bilmirəm, sizdə yəqin bu qüvvə var, yoxsa sizin zəhminizdir, səsinizin tembridir deyə bilmərəm. Amma həqiqətən də deyəndə ki, hansısa bir vətənpərvər veriliş, mən o verilişi sizsiz təsəvvür etmirəm. Bu artıq bir mənalıdır, yəni ki, siz də artıq alışmışsınız ki, hansısa bir gün olursa, ilk öncə deyirəm ki, Şəmsistan Ərzamanlı. Çünki bu insan olmasa, o veriliş, o səviyyədə, o istədiyimiz məqamlara toxuna bilmərik. Çox sağ olun. Dəvətlər çox olur, əlbəttə ki. Yəqin bu da mən birisi 92-ci ildə hərbi diktor kimi, hərbi formada xidmət elədim. Yəni, o zaman xalq bütünlüklə bu xəbərləri gözləyirdilər ki, yəni, hərbi diktor hansı məlumat verəcək, cəbhədə vəziyyət necədir, yəni, çox ağır döyüşlər gedirdi. Xalqın yaddaşında o zamandan qalıbdır bütün bunlar. Əlbəttə, xalqımız vətənpərvər xalqdır, bayaq qeyd etdiyim kimi. Gənclərə əlbəttə, gənclərə necə, əsas da oğlan uşaqlarını idman sahəsinə yönəltsinlər. Yəni, sağlam böyütsünlər. Onlar da hərbi xidmətə getdiyi zaman çətinlik çəkməyəcəklər. Çünki idman sağlam bədəndə sağlam ruh olar. Çox xahiş edirəm, yəni ki, bütün valideynlər bunu nəzərə alsın. Əlbəttə ki, uşaq vaxtlarından, kiçik yaşlarından bayrağa sevgini aşılasınlar. Himnimizi ifa edirlər. Mənim fikrimcə, vətənpərvərlik Azərbaycan dövlət himnini ifa etməklə başlayır. Çünki ifa etdiyin zaman sən ana vətənə, yəni doğma vətəninə öz münasibətini, sevgini bildirirsin. Çox təşəkkür edirik, həqiqətən də gənclər alqışlamağa dəyər gəlir. Dəyərli fikirləriniz və əvəzsiz ifalarınız üçün sizə təşəkkürümüzü bildiririk. Sizinlə sağollaşırıq, lakin sizin yenə də ifanızı istəyirik. O möhtəşəm səsi, o möhtəşəm ruhlu mahnını dinləmək istəyirik sizdən. Sağ olun. Bilirsiniz, biz istəsək də, istəməsək də bu müharibədə iştirak etmişik. Biz 100 minlərlə itki vermişik. Şəxsən mənim babam, ana babam, əmim, müəllim idi. Daim o müharibədən qayıtmadı. Yəni, elə bir ailə olmaz ki, o müharibədən zərər görməsin. Yəni, o faciə onu o ailədən yanıb keçsin. Ona görə də bu bizim xalqımızın ayrılmaz bir tarix hissəsidir. Biz bu tarixdən yəni özümüzü kənara çəkə bilmərik. İstəsək də, istəməsək də, biz bir böyük müharibədə iştirak etdik və xalqımız böyük qəhrəmanlıqlar göstərdi. Və həmin müharibə illərində, yəni 2-ci Dünya Müharibəsində ən çox sevilən bir mahnı ilə mən çıxışımı bitirmək istəyirəm. Çünki həmin mahnı o dövrün bir simbol olub, səngərlərdə, əskəri keçidlərdə həmişə bu mahnıyı ürəklə sevə-sevə ifa ediblər Katyuşa mahnısı. Buyurun.
Баплыли туманом над рекой, выходила на берег Катюша, на высокий берег на крутой, выходила на берег Катюша, на высокий берег на крутой. Təşəkkür edirik dostlar. Biz isə davam edirik və davam edirik ki, növbəti qonaqlarımızı təqdim etməyin vaxtıdır. Nə deyirsən, Əhməd? Çox gözəl bir layihə ilə gəlib həmin qonaqlarımız bizə. İlk öncə istərdim layihəni təqdim edim. Deməli, Gənc Vətənpərvərlər Birliyi, Azərbaycan Respublikası Gənclər və İdman Nazirliyinin maliyyə dəstəyi ilə fiziki hazırlıq vasitəsi ilə dövlət rəmzlərinin təbliği üzrə yeni təşəbbüslər adlı layihəyə start verib. Bax, elə həmin layihənin də həm rəhbəri, həm də iştirakçıları bugün bizim qonağımızdır. Layihənin rəhbəri Gənc Vətənpərvərlər Birliyinin sədri Müqavimət Əliyev və birliyinin aktiv gənc iştirakçıları. Hoş gəlin, səfa gətiriblər. Hoş gəlmişsiniz. Buyurun. Hoş gəlmişsiniz. Bəli, deyirəm, bugün mövzularımız ard-arda gedir və maraqlı elə vətənpərvər ruhda davam edirik. Müqavimət bəy, elə istəyirəm, əsas layihədən başlayaq ki, layihənin əsas məqsədi nə idi? Əvvəla mən sizi salamlayıram. Və arzu edərdim ki, iki vuraqçı verilişi uzun ömürlü olsun. Həqiqətən Azərbaycan, belə deyək, müstəqil dövlətimizin gəncləri bu verilişi sevir və daim onun tərəfdarlarıdır. Və sizə bütün Gənc Vətənpərvərlər Birliyinin adından, idarə həyatından öz təşəkkürlərini sizə çatdırmağa mənə bildirdilər. Və mən sizə də onu borcam ki, sizə bildirim. Qaldı ki, əsas mövzu ilə bağlı həqiqətən bir günləri Azərbaycanda təbii ki, bir çox qurumlar, donor təşkilatlar var ki, bütün layihələri maliyyələşdirir. Və bizim Gənc Vətənpərvərlər Birliyinin tərəfdaşı da Gənclər və İdman Naziri idi. Və bizim bütün layihələrimizi Gənclər və İdman Naziri tərəfindən həyata keçirilir və təbii ki, keçirilən layihələr nəticələrlə, həqiqətən layihəni icra etmək olar, ancaq onda nəticə. Və bugünkü gündə bizim, belə deyək, Respublikamızda bu layihənin həyata keçirilməsi Bakı şəhəri və ətraf rayonlarda icra olunur. Əsas məqsəd fiziki və fiziki, özü adından da gördünüz ki, fiziki hazırlıq vasitəsilə dövlət rəmzlərinin təbliği və təbii ki, təbliğ deyəndə bir günləri Azərbaycanın üç rəngli ay ulduzu bayrağını, eyni zamanda Azərbaycanın atributlarını yerlərdə tətbiq olunması və diskussiya şəklində sinif bölgələrində bu sahələrdə inşa yazılarının aparılması, eyni zamanda idman tədbirlərinin keçirilməsi. Artıq bu sahə ilə bağlı ücret tədbirlərə start verilmişdi. Bir çox məktəblərdə, idman cəmiyyətlərdə bu tədbirlər davam etdirilir və bir nümunə olaraq nəzərinizdə çatdırmaq istəyərdim ki, dünən Yosulagin 8 sahəli məktəbdə, Nəsim rayonunun 8 sahəli məktəbində bu tədbir çox uğurlu həyata keçirildi. Ondan əlavə 111 sahəli məktəbdə də bu tədbirlər həyata keçirildi. Həm elmi konferans, eyni zamanda fiziki hazırlıq vasitəsilə dövlət rəmzlərinin təbliğ olunması idman zallarında. Və mən deyərdim ki, həqiqətən bu layihələrin həyata keçirməsi, davamlı olması pedaqoji kollektiv tərəfindən, eyni zamanda gənclər tərəfindən çox dəstəkləndi. Və mən deyərdim ki, bu təlimlər də ki, bizim belə deyək, Dayaq Mərkəzimiz, Daxili İşlər Nazirinin idman cəmiyyətidir ki, bütün idman tədbirləri, bir çox tədbirlər Gənclər Daxili İşlər Nazirinin idman cəmiyyətində, eyni zamanda Nərimanov rayonunun Şuşa idman sağlam kompleksində deməli bu tədbirlər davam etdirilir. Və bu məktəbdən belə deyək, dərsdən kənar
Yəni uşaqların həm fiziki cəhətdən, həm psixoloji cəhətdən, eyni zamanda Azərbaycanın atributlarına hörmətlə, ehtiramla yanaşmalarını təbliğində həqiqətən gənc vətənpərvərlər bilinmisizlik xidmətləri var. Yəni bunu mən bu günləri burada bizim fəallar əyləşib ola bilsin, onlar da öz fikirlərini səsləndirsin. Əsas məqsəd, yəni mən Azərbaycan Respublikasının şərq döyüşlər üzrə fəxri bədən tərbiyəsi idmançısı olmaqla əlaqədar. Yəni bayaqları bizim Şəmsistan müəllimlə söhbət elədik. Yəni biz o uğurlarımız müharibə gedən dövrlərdə və həmişə formada birinci növbədə nümunəvi idman çıxışlarının təbliğ olunması və gənclərimizin bir sayədə işğal olmuş torpaqlarımızı azad edək deviz altında müxtəlif növlü böyük yürüşlər keçirmişik. Gənclərimizin sağlam ruhda böyüməsi ilə bağlı nümunəvi çıxışlar öz effektini vermişdir və çox saylı gənclərimiz də idman bölmələrinə cəlb olunmuşdur. Yəni böyük nəticələr. Təqdirə layiqdir. Mənə bir məqam maraqlıdır ki, fiziki hazırlıq vasitəsilə dövlət rəmzləri birlikdə necə təbliğ olunur? Bəli, çox aktiv sualdır, çox gözəl sualdır. Bu günlər açıq demək lazımdır ki, fiziki hazırlıq ümumiyyətlə, fiziki hazırlıq vasitəsilə hansısa bir dövlət rəmzləri, eyni zamanda hansı bir sahənin dövlətin adət-ənənəsi, milli dəyərləri təbliğ etmək üçün müəyyən vasitə kimi istifadə etmək olar. Məsələn, yeni metodlar, yeni üsullar. Yeni üsullar ondan ibarətdir ki, bugünkü gündə Azərbaycan gənclərinə, biz deyirik dövlət gəncləri siyasəti, mühüm istiqamətlərindən biri gənclərdə milli hərbi vətənpərvərlik, eyni zamanda milli dəyərlərin aşılanması. Bu dəyərlərin aşılanmasında fiziki cəhətdən rolu çox böyükdür. Yəni fiziki cəhətdən sağlam düşüncəli olan insanların ruhuca da böyük olur. Eyni zamanda tez qavraması da olur. Məsələn ki, heç bir sağlam insan... Sağlam bədəndə sağlam ruh olar, elə bilə deməyəcək. Məsələn, bir günkü gündə Azərbaycan gəncliyinin çoxu ilə biz əgər respondentlər arasında sorğu keçsək, idmana qarşı biganəlik hiss olunur. Yəni, bir günləri deyərdik ki, məsələn, şov proqramlarına oxumağa meyilləri çoxdur, bunu açıq demək lazımdır. Mən bir neçə gün bundan qabaq böyük bir mötəbər tədbirdə də gəncləri çoxuna yox, belə toxundum ki, indiki gənclərimizin bir çox hissəsi asta yeri kəmər düşər belindən. Yəni bu fikri ona görə səsləndirirəm ki, çox belə ağır 17-18 yaşında uşaqların hərəkəti, istər-istəməz yanaşmaları, psixologiya növləri var ki, ünsiyyət formaları ki, yanaşmalar. Bu gün dinləmələr çox zəifdir. O dinləmələrin zəif olması da istər-istəməz indiki gənclərimizi gəzintiyə çox böyük rol, çox meyli artırır. Və mən nəzərinizə çatdırıram ki, hansısa bir idmanla bağlı valideyn uşağı idmana gətirir, bu uşaq idmandan yayınır, hansısa bir gəzintiyə çox üstünlük verir. Eyni zamanda kompüterdə bir tür oyunlara meyil artır. Bu da ki, bilirsiniz ki, o sualı mən gətirib çıxardıram ki, ona ki, fiziki hazırlığın vasitəsilə dövlət rəmzlərinin təbliği. Həqiqətən o fiziki hazırlıq vasitəsilə, tutaq ki, əlbəyxa döyüşdən və yaxud karatenin bir növündən, məsələn, tutaq ki, öz bir idman xadimi kimi, idman işçisi kimi deyə bilərdim ki, onun təbliğində hansısa bir müəyyən fiziki hərəkətlərlə bağlı dövlətin rəmzlərini onun beyninə istər-istəməz hərəkətlərlə də təbliğ eləmək olur ki, o insan bayrağını sevir, dünya, Avropa çempionatlarında, Bakı şəhərində keçirən hansı bir mötəbər tədbirlərdə bayrağını üstün tutur və tez bir zamanda bayrağı sinəsinə baxır, yuxarı qaldırır ki, yəni ki, bu psixologiyanı bir növlü ki, ona təbliğ eləmək. Bəli. Yəni, yeni təşəbbüslərlə, yeni bir fikirlərlə o uşaq artıq istər-istəmə dövlətini, dövlətçini, eyni zamanda bayrağına hörmət ehtiramla yanaşması həmən o idman zallarında, mən deyərdim ki, təbliğ eləmək çox asan bir üsuldur. Və bu biz şurada seçmişik. Bizim üçün asandır. Niyə görə? Çünki ən azı siz dünya görmüş bir insansınız. Ən azı bütün bu hadisələrdən məlumatınız var. Bəli, bu meydanda amma biz olmuşuq. Gənclər... Bəs bunu gənclər desin görək, çünki bu dəqiqə dönəm gənclərin dönəmidir. Dünyanı da gənclər idarə edir. Bəs gənclər nə düşünür bu barədə? Buyurun. Öncə mən də sizi salamlayıram, hər kəsi salamlayıram. Onu demək istəyirəm ki, dövlət atributları ilə idman sağlamlıq hamısı bir yerdə nəticə demək olar ki, ölkəmizə keçirilən bu olimpiya oyunlarında fikir verdiyimiz kimi gənclərimiz daha çox aktiv öz bacarıqlarını göstərirlər. Burada qazanılan nailiyyətlər nəticəsində bizim dövlət rəmzimiz olan bayrağımız, üç rəngli bayrağımız qaldırılır ki, bu da gənclərin daha çox vətənə qarşı sevgisini, ümumiyyətlə başqa bir ölkələrdə hansısa bir idman nailiyyətlərinin qazanmasında bizim dövlətimizin atributlarını, bayrağını qaldırmağı bizim ölkə üçün də ümumiyyətlə gənclərimizə olan bir arasında, hamısının arasında bu vətənpərvərlik hissini artırır. Bunların ikisini bir yerdə birləşməsi, biz ümumiyyətlə biz Muğam müəllimlə də bir yerdə layihələr çərçivəsində məktəblərdə, ali məktəblərdə, orta ixtisas məktəblərində tədbirlər keçiririk. Bu tədbirlərdə idmanla bağlı, pis vərdişlərə meyilin azaldılmasına bağlı tədbirlər keçiririk. Bu tədbirlərdə bizlə bərabər bizim fəallarımız da, ümumiyyətlə mən 10 nömrəli Nizam İran 10 nömrəli məktəbdə işləyirəm və bizim Dayaq Mərkəzinin fəal üzvü olan Əhməd
şagirdimiz, 11-ci sinif şagirdidir. Bu da çox, bu tədbirlərdə çox fəal iştirak edir. Bizim Ayşən xanım, Qərənfil xanım bizlə bərabər bu tədbirlərdə gedirik və gənclər arasında vətənpərvərlik hissinin aşılanmasını, gənclərin pis vərdişlərə, zərərli vərdişlərə uzaqlaşdırılmasına bağlı tədbirlər, video çarxlar nümayiş etdiririk. Bunları daha çox biz təbliğ eləmək işinə məşğuluq. Bunun ətrafı bizim... Bu çox gözəl bir işdir. Hətta istəyirəm ətraflı əlbəttə danışaq. Bizim 11-ci sinif şagirdimizin deyəcəkləri də var. Buyur, Əhməd, de görək. Mən Gənc Vətənpərvərlər Üzvünün fəal üzvü olaraq onu demək istəyirəm ki, həmin bizim birliyin qarşısında duran əsas məqsədlərdən biri ondan ibarətdir ki, Azərbaycan gəncinin fiziki və əqli cəhətdən sağlam ruhda böyüməsi və gələcək inamla addımlamasıdır. Bunun bariz nümunəsi olaraq bizim birliyin Azərbaycanın müxtəlif regionlarında, eləcə də müxtəlif hərbi hissələrdə, məktəblərdə, olimpiya mərkəzlərində keçirdiyi təbliğatlardır. Həmin bu təbliğatlar nəticəsində bir çox gənclərimiz pis vərdişlərdən, narkomaniya olan vərdişlərindən uzaqlaşmışdır və başda bizim cənab prezidentimiz olmaqla Gənclər və İdman Nazirliyinə, qeyri-hökumət təşkilatlarına və müğəmməlim olmaqla hamısına mən böyük minnətdarlığımı bildirmək istəyirəm ki, onların gənclərə göstərdiyi böyük qayğı nəticəsində bizim gənclərimiz gələcək inamla addımlayır. Bir daha təşəkkürümü bildirirəm. Biz sizə təşəkkür bildiririk. Mikrofona zəhmət olmasın. Onu da qeyd etmək istəyirəm ki, Əhməd məktəbimizdə keçirilən yarışlarda həmişə nailiyyət gətirib bizim məktəbimizə. Ümumiyyətlə, bu yaxınlarda İcra Hakimiyyət tərəfindən təşkil olunmuş ölkəmizi tanıyaq layihəsində iştirak eləyib. Demək olar ki, bizim Azərbaycanın gələcəyini parlaq göstərən bir şagirdlərdən biridir Əhməd bəydir. Onun gələcəyində uğurlar arzulayırıq. Biz də uğurlar arzu edirik. Nümunəvi gəncdir. Mən istəyirdim, xanımlar da öz tövsiyələrini versin. Gənclər necə vətənpərvər ruhda olmalıdır? Mən də bir tələbə kimi təşkilatımızın keçirdiyi tədbirlərdə adlıca şəkildə iştirak edirəm. Hətta biz keçirdiyimiz tədbirlər Bakı şəhərində yox, bölgələrdə də davam etdirilir. Mən özüm şəxsən orada iştirak edirəm. Və biz keçirdiyimiz tədbirlər çərçivəsində tələbələrə pis vərdişlərdən uzaqlaşdırılmağı, narkomaniya yox sağlam həyata, sonra genetik modifikasiya məhsullarına yox deyək belə, layihələr keçirilir və keçirilən layihələrdə biz uşaqlara bunları təbliğ edirik və bu layihələrdən çox sayılı uşaqlar yararlanıblar. Düşünürəm ki, artıq bizim fəaliyyətimiz barəsində yetər qədər məlumatınız oldu və düşünürəm ki, bəli, biz bunları edirik və etməliyik. Bugünkü gün sizin bu verilişiniz də bizim layihələrimizin bir davamı olaraq görürəm. Sizə də təşəkkür edirəm, yəni bu mövzuda müraciət etdiyinizə, bizi dəvət etdiyinizə görə. Əslində bu maarifləndirmə işi hər bir sahədə düşünürəm ki, hər birimizin vəzifəmizdir. Siz aparıcı olaraq düşünürsünüz, vəzifəniz budur ki, bu günləri, bu verilişi dəvət edəsiniz bizi və bizim layihələrimizlə tanış olsun və bizim də mən bir bioloq olaraq ekologiya və biotexnologiya üzrə müşavirəm Gənc Vətənpərvərlər Birliyində. Özümə vəzifə olaraq bilirəm ki, vətənim üçün və gəncliyi üçün təhlükə yarada bilən hər bir vərdişlərdən uzaqlaşdırılmalıdır uşaqlar. Maarifləndirmək lazımdır və bu bizim boynumuzda vəzifədir, vətəndaşlıq borcudur. Və sizə bir şey demək istəyirəm, ulu öndərimizin bir sözü var idi, deyirdi ki, müstəqilliyi qorumaq, onu qazanmaqdan çətindir. Bu günlər biz 20 yanvar şəhidlərini, aprel şəhidlərini, Qarabağ döyüşlərində şəhid olan şəhidlərimizi qürurla anırıq. Allah hamımıza şəhadət nəsib etsin. Amma qürurla anırıq. Deyirik ki, kaş biz onun yerində olardıq. Amma inanın bizə, biz əgər vətənimizin gələcəyi üçün, gəncliyimizin sağlam ruhda, vətənpərvər ruhda böyüməsi üçün əgər cəhd ediriksə, bunun üçün evdən çıxırıqsa, hətta başımıza gələn o lazım nəsə bir qəza da olsa, orada biz həlak olsaq, biz şəhid sayılırıq. Yəni, hər bir vətəndaş bu məsuliyyəti üzərində hiss etməli. Biz vətənimizin müstəqilliyini qorumaq üçün bu cəhd edirik. O, elə bir şövqdən o addım atmalıdır. Bəli, gəncliyimiz əylənməlidir, gülməlidir. O da bizim gələcəyimizin incəsənətin inkişafıdır. O da bizim milli mənəvi dəyərimizdir. Bunun üçün cəhd edəndə biz də öz növbəmizdə, öz üzərimizə düşən vəzifəni edərək öz vətəndaşlıq borcumuzu, vətənpərvərlik ruhumuzun təzahürünü göstəririk. Sizə də təşəkkür edirəm. Alqışa layiq bir təşəkkür. Biz təşəkkür edirik.
Təşəkkür edirik ki, bugün gəldiniz. Biz az da olsa sizdə marifləndik. Təbii ki, biz daha çox istəyirik. Sizin artıq orada, belə deyək, bukletləriniz var, marifləndirici bir çox kağızlar var orada. Biz onlardan da istifadə edəcək və bacara bildiyimiz qədər daha çox yayacaq. Bir daha xatırladım ki, bugün bizim qonaqlarımız Gənc Vətənpərvərlər Birliyi, Azərbaycan Respublikası, Gənclər və İdman Nazirliyinin maliyyə dəstəyi ilə, fiziki hazırlıq vasitəsilə dövlət rəmzlərinin təbliği üzrə yeni təşəbbüslər adlı layihənin qonaqları, layihənin rəhbəri, Gənc Vətənpərvərlər Birliyi sədri Müqavimət Əliyev və birliyin aktiv gənc iştirakçıları. Və elə dəyərli xanımlarımıza da bizim dəyərli edilvesimizdən də belə fərqli bir gül çələngləri vermək istəyirik. Biz fərqli, ona görə də gənclik fərqli olduğu kimi çalışırıq ki, sizi də düşüncələrinizi fərqli tərzdə deyil, elə milli, vətənpərvər ruhda ən azı aşılamağa çalışaq. Mən istəyirəm dərin təşəkkürümü bildirim bizim dostlarımıza, xüsusilə informasiya dəstəkçimiz Prime Time Mass saytındakı bizimlə bərabərlər. Əgər siz də xəbəri anında, vaxtında oxumaq istəyirsinizsə, o zaman müraciət edəcəyiniz ünvan Prime Time Mass olacaq. Şəkillərimizə gəlincə isə təbii ki, Prime Time-da siz bizi görüntülü şəkildə görürsünüz. O şəkillər isə Bakupika məxsusdur, Bakupik peşəkardır, profesionaldır. İstər I Love Story-nizi, istər balaca uşaqlarınızın şəkillərini çəkdirib belə yaddaşlara həkk etdirmək istəyirsinizsə, mütləq şəkildə Bakupika müraciət edin. Və əlbəttə ki, deyirəm, gəlin keçək bizim dostlara. Bar masamızın köşəsində bir nömrəli yeri tutan 19-20 yük daşıma xidməti. Bu bilirsiniz nədir? Bu nağıl deyil, bu həqiqətdir, bu bir əfsanədir. Belə ki, əgər sizin evinizdə hal-hazı köçməyi planlaşdırırsınız, ola bilə həmin sən deyilə yay gəlir, istərsiniz bağa köçməliyi evimizdən. Ona görə özünüzə əziyyətə verməyin, heç evdə əziyyət çəkib nə isə də qablaşdırmayın. Rahatlıqla 19-20-yə yığın qutularını, kağızlarını, əskilərini, nə lazımsa hamısını özləri gətirəcək, siz əziyyət çəkməyəcəksiniz. Gələcək, qablaşdıracaq, rahatlıqla maşınlarını yerləşdirək, istədiyiniz məkana təhlükəsiz aparacaq. Nəyə görə təhlükəsiz deyirəm? Çünki bizim hər bir maşınımız naviqasiyayla yoxlanılır mərkəzdən. Ona görə sürücülərimiz əlbəttə bilir ki, onlara nəzarət var, daha səliqəli və daha təhlükəsiz maşınları idarə edirlər. Bu arada bizdə eyni zamanda mebel ustası, elektrik, çilingər, hər nə istəsəz o xidmətlər də var və üstəlik də ki, evinizi və ofisinizə təmizlik işləri görmək istəyirsinizsə, o zaman elə ulduz 19-20-yə ulduzsuz istənilən mobil operatordan yığın, rahatlıqla da 19-20-nin xidmətlərindən yararlanın. Şəhərin ən ekonom və lüks yük daşıma xidməti 19-20 sizin istifadənizdədir. Kiçik və iri həcmli yüklərin daşınması, ev və ofislərin köçürülməsi, hətta yüklərin qablaşdırılmasını belə həyata keçirilir. Usta xidməti, mebel ustası, santexnik, elektrik, əlavə işçi qüvvəsi, inşaat materiallarının daşınması, universal qaldırıcı platforma və ən nəhayət təmizlik xidməti də sizə təklif olunur. Bütün mobil operatorlardan 19-20 nömrəsinə zəng edərək məlumat əldə edə bilərsiniz. Yük sizdən, qayğı bizdən. Heç bilirsiniz bu bayraq nəyi ifadə edir? Bu pit stopdur. Sizin də avtomobiliniz varsa, heç problemi belə yoxdursa, mütləq pit stopa gedirsiniz. Pit stop 5 mərtəbəlidir. Daxil olursunuz aşağı. Sizin avtomobilinizi özləri götürür, bütün texniki servizdən keçirdirlər. Nə narahatçılığı varsa, hamısını təmir edirlər. Mütləq şəkildə rəngsaz, dəmirçi. Orada elə bir avtomobillər rəngliyirlər ki, heç siz avtosalonda elə avtomobillər tapa bilməzsiniz. Amma avtomobiliniz təmir olunarkən siz 3-cü mərtəbədə kokteyl barda istirahət edib və 4-cü mərtəbədə restoranda çox gözəl yemək də yiyə bilərsiniz. Həm əyləncə, həm səmərəli vaxt təbii ki, bizim pit stopdadır. Və eyni zamanda maşında əgər yağ dəyişmə, hansısa bir iş gedirsə, rahatlıqla 3-cü mərtəbədə sərf etmirəmsə, qalxıb bilyard oynayıb, tam təmənnası ödənişsiz çayda içə bilərsiniz. Bu arada ehtiyat hissələri də var. Çox gözəl münasib qiymətə və bir şey də vurgulamaq istəyirəm ki, Firo, bəlkə biz də gedir orada korporativ müştəri olaq. Çünki korporativ müştərilərə 70%-ə qədər indirim var. Siz pit stopun daimi müştərisi olsanız, siz indirimli kampaniyalardan yararlanacaqsınız. Sən danış, mən onda getdim korporativ müştəri olmağa. Amma indi bağlıdır, səhər bir yerdə gedərik. İnovativ texnologiyalarda təchiz olunmuş Pit Stop Avtotəmir Mərkəzi avtomobil sahibləri üçün ən sərfəli və etibarlı məkandır. Müasir texnologiyalar, diaqnostika, təkərlərin xüsusi qulluq, orijinal üsullar, rəngsaz işləri və avtomobilinizə aid təmir və qulluq xidmətləri sizə təklif olunur. Ən çətin tapılan ehtiyat hissələrini Pit Stop servisinin dükanından tapacaqsınız. Avtomobilinizə xidmət göstərilərkən siz kokteyl klubumuzda, bilyard masası ətrafında əylənib ayrı otaqlarda futbol izləyə bilərsiniz. Avtomobilini sizin cidir
istəyirsə, onu pit stopa gətirməyiniz kifayətdir. Və əlbəttə ki, evimizin, məkanımızın özəlliyi bir var ki, o da Nuraiza Collection-a etibar edin bunu. Nəyə görə? Çünki istənilən məkanı Rapsodinin yeni bir brendi olan Nuraiza Collection elə özəl aksesuarlarla bəzəyir ki, aman Allah, hər dəfə studiya daxil olan zaman yeni bir aksesuar görürəm, yeni bir dekor görürəm və buna görə dəyərli dostumuza təşəkkür edirəm. Elə siz də vəzifənizə, peşənizə, əhvalınıza, evinizin dizaynına uyğun olaraq nə istəsəz, Nuraiza'da var. Gecənin tək ulduzu var, o da ulduz 91.11-dir. Mən elə buradan bax çıxarkən yorğun olduğum üçün avtomobilindən istifadə etməyəcəm. Zəng edəcəm ulduz 91.11-ə, o mənə geri qayıdacaq. Çünki konturlarıma da qənaət edir. Ən sərfəli qiymətə mənə avtomobil təşkil edəcək. Sürücü vaxtından tez gələcək. Mənə ən komfortlu avtomobildə pozitiv bir söhbətlə mənzil başına vaxtından da tez çatdıracaq. Heç yorğunluğumu belə və yolun necə gəlib keçdiyini belə hiss edə bilməyəcəm. Təşəkkürlər 91.11. Artıq yatmağın vaxtıdır. Bugün biraz vətənpərvərlik ruhunu daha da qabartdıq. Niyə? Çünki hər birimiz vətənpərvər olmalıyıq. Sevindirici bir haldır ki, Azərbaycanda balaca 2 yaşında, 3 yaşında uşaq artıq himnimizi bilir və dili açılar açılmaz Azərbaycan vətənimdir, doğma vətənimdir deyir. Biz də hər birinizə daim vətənpərvər olmağı arzulayırıq. İndi isə yatırsınız, çünki sabah yenə də doğma vətənimizə gün doğacaq və siz də sabahınız xeyir deyəcəksiniz. Amma günün doğmamışdan öncə isə əlbəttə ki, sözü verəcəyik bizim dəyərli dostlarımıza. Buyurun, sizin üçün bu günləri ifa edəcək Məlik Ramiz və dostları Buz Music Band.
Organize Collection 19-20 yük daşıma xidməti və Pit Stop təqdim etdi.